İlan insanı sancdıqda zəhəri çox zaman öldürücü olur. Buna görə də canlıların hamısı zəhərli ilanlardan qorxur. Ancaq çoxları ilan zəhərindən dərmanların hazırlanmasında və kosmetologiyada istifadə edildiyindən xəbərsizdir. İlanın zəhəri gözlərinin arxasında yerləşir. Zəhər şikarın bədəninə zəhərli dişlər vasitəsilə keçir və həyati vacib orqanları sıradan çıxarır. Zəhərin tərkibində neyro və kardiotop toksinlər olur. Bu toksinlər ilk növbədə ürək damar və sinir sisteminə təsir edir. Zəhərin hemoragik və nekrozlaşdırıcı təsiri var. Zəhər bədənə daxil olandan bir neçə dəqiqə sonra beynin bəzi hissələri nekroza uğrayır. Zəhərin tərkibi ilanın bədənində zəhər yaradan zülalların və amin turşularının miqdarından asılıdır. İlan zəhərinin öldürücü olmasına baxmayaraq, ağıllı insanın əlində o müxtəlif faydalı vasitələrə çevrilə bilir. 1. Tibb sahəsində müxtəlif iltihab əleyhinə mazların hazırlanmasında ilan zəhərindən istifadə edilir. 2. Onurğanın və əsəb sisteminin kroniki xəstəlikləri zamanı ağrıkəsici məlhəm hazırlanır. 3. Onkoloji xəstəliklərin sağalması üçün dərman hazırlanır. Kosmetologiya sahəsində müxtəlif masaj kremlərinin hazırlanmasında və şampunların düzəldilməsində də ilan zəhərindən geniş istifadə edilir.